UMT-nin hesablamalarına görə Azərbaycanda evlənmək istəyən hər 8-ci oğlan özünə qız tapmayacaq. Sizcə bu hansı problemləri yaşadacaq bizə və bunun qarşısını necə almaq lazımdır? Oradan başlayaq ki, BMD yaxşı olardı, bunu Avropa üçün qoyaydı birinci, ikinci Azərbaycan üçün. Elə həmişə problemləri bizim başımızda çatlatmaq istəyirlər. Ümumiyyətlə, doğulan oğlan uşaqları, qız uşaqlarına nisbətən hər 100 nəfərə 4-5 nəfər çox doğulur. Və müəyyən yaşdan 30-35 yaşında bərabərləşir. Niyə? Çünki oğlan uşaqlarının müxtəlif aktivliyi daha çoxdur da, ictimai aktivliyi və ilaxır. Və bəzisi tələf olur və 50 yaşından sonra, elə indi də, qadınların sayı kişilərin sayından çoxdur. Azərbaycandan ötürü, bundan ötürü bu məsələ ilə bağlı narahat olmağa dəyməz. Problem öz diktəsini eləyəndə dövr ona qarşı cavab tapar və yaxud onun həllini ilə məşğul olur. Mən hesab edirəm ki, Azərbaycan üçün belə problemlər olmaz. Tək layiqli oğlanlarımız çox olsun, onlar bir yoxu, bir neçə qızın ürəyinə yol tapa bilərlər. Bildirdiniz, 50 yaşından sonra say bərabərləşir və hətta qadınların sayı çox olur. Amma nəzərə alsaq ki, bu sevgiyə başlayan yaş mərhələsi 14, 15, 16 yaşdır və bu mərhələdə artıq oğlanların sayı azdır. Oğlanların sayı azdır, isə qızların. Oğlanların sayı qızların sayından azdır. Bəli, bəli, müəyyən yaşda azalır. Mən də sizə dedim nə üçün, bu texnogen problemlərlə bağlıdır. Yol hadisələri, müharibələr, oğlan uşaqları daha aktivdirlər də. Və onlar, yəni, əzəli ilə ölməmək, müxtəlif hadisələrdə, müharibət içində olmaqla, elə Adi Qarabağ müharibəsində nə qədər cavan kişilər qırılır. Yəni, bu anlar. Və gəlir, oğlanların sayını qızların sayından az eləyir. Amma ki, qız az olacaq, oğlanlar evlənməyə qız tapmayacaq. Amma mənim tövsiyəm budur ki, bu yaşda oğlanlar öz həyatı ilə oynamasınlar. Həmişə seçilmiş olmağa çalışsınlar. Heç bir qorxusu yoxdur. Əmicana. Gənclərin bir də ayaqüstü yeməklərə meyl göstərməsi və enerjili içkilər. Çox maraqlı sualdır bu. Bax, ümumiyyətlə, fasilə vaxtı normada bir saat götürülür yemək üçün. İnsan yeməyi rahatlıqla yeməlidir. Mədə-bağırsaq sistemi ağız boşluğundan başlayır. Yəni, o rahat çeynənməlidir. Fasilə ilə, araxırda fasilələrlə və təmkinlə yeyilməlidir. O cür yemək həm rahat çeynənilir, əzilir, həm də həzmi rahat gedir. Ayaqüstü yeməklərə mən necə baxıram? Ümumiyyətlə, onun əleyhinəyəm. Əgər hər hansı bir vacib iş varsa və yaxud təcili nəsə bir iş görməlidirsə və yaxud bir təhlükə varsa, onda o yeməyin qəbulu daha vacibdirsə, arada bir neçə dəfə orada problem yoxdur. Amma onu vərdiş halına keçirmək lazım deyil. Çünki insanın həyatının ən mühüm o qırmızı xətti deyək, irsiliyindən gəlir və yaşayış tərzindən asılıdır. Yaşayış tərzinin də ən mühüm cəhətlərindən biri qida qəbuludur. Yəni, yeməkdir. Yemək özü bir böyük mədəniyyətdir. Niyə deyirlər? Yəni, onun tibbi aspektləri də çoxdur. O tibbi aspektlərində başında yeməyi rahat yemək. Bir tikə çörək fərqi yoxdur. Yüksək qida kalorili olsun, aşağı kalorili olsun, bahalı yemək olsun, ucuzlu yemək olsun. Yeməyin hamısı gözəldir. Süfrədə çörək varsa bəs eləyir. Biraz da peynir olsa daha gözəldir. Və digər tamamlar, yeməyin pisi yoxdur. Yeyilməyin rahatlığı, qeyri-rahatlığı var. Kim rahat yiyirsə, əhsən. O yüksək mədəniyyət sahibidir. Bir də vətəndaşların istifadə etdiyi dərman, enerjili dərman preparatları və idman zallarında istifadə olunan dərmanlar. Sizcə bu hansı fəsadlar törədə bilər? Yəni, kütləvi olaraq idman zallarında bu istifadə olunmur. Müxtəlif tədbirlər qabağı, böyük bu yarışlar mı deyim, müsabiqələrdə, idman tədbirlərində hamısı yox, az-az idmançılarını istifadə edir. Ümumiyyətlə, orqanizmə
qidadan savayı digər enerji, istər spiritli olsun, spiritsiz olsun, dolayısı yolundan daxil etmək, bu orqanizmin ziyanları, ən güclü idmançının da içində bir normal bədəni var. O bədən də bir kompleks, bütün əzaların mürəkkəb kompleksinin başında durur. Onun vəhdətidir. Bədəni də incitmək olmaz. O enerjilərin ayrı formada bu fəsadlarla özünü biruzə etmə forması var. Elə fəsad var ki, bir gündən sonra, bir neçə saatdan sonra təsir edilməsindən zəhərlənmə. Elə fəsad var illərlə. Hiss olunmur bir neçə ildən sonra öz təsirini göstərir. Təbii, elə anlar var ki, elə tam öyrənilməyib. Bu atom enerjisi, atom bombası kəşf olunanda insanlar bilmirdilər ki, bunun radiasiya şüası ola bilər. 6 aydan, 1 ildən sonra artıq bu fəsadlardan alimlər məşğul olmağa başladı. Bir neçə ildən sonra onun nə dərəcədə sağalmaz olduğu məlum oldu. İndi kompüter sistemidir də, əl telefonlarımız kompüter. Yəqin ki, siz də eşitmisiniz. Qabağında çox durmaq olmaz. Qulaqda, beynə yaxın çox saxlamaq olmaz, yatanda səndən uzaq olmalıdır. Bu kütlə üçün deyilmiş ifadələrdir. Amma bunların hamısının arxasında bir elmi izah durur. Keçim ona da, Quranda niyə? Halaldır, haramdır, mundardır, təmizdir, niyə dedilər? Yəni, hər şeyi kütləyə tam çatdırmaq olmur. Hərə bir işin bilicisidir. Mən sizin işinizi iki kəlmə ilə tam özümünki eləyə bilmərəm ki. Eləcə də siz də o təhabətin problemini siz deyəndə geniş əhali kütləsini nəzərdə tuturam. Bilə bilməz. Əgər həkimlər məsləhət bilmirlərsə, demək onun arxasında böyük sübutları olan faktlar durur. Biz sizi həm həkim, həm də nəğməkə şair kimi tanıyırıq. Siz özünüz də bilirsiniz ki, internet, kompüter insan səhətinə problem yaradır. Yəni, istər-istəməz problemlər yaradır. Amma bu yaxınlarda siz öz saytınızı yaratmışsınız, internet saytını. Və necə düşünürsünüz? Bu sizin izləyicilərinizə hər hansı bir problem yarada bilərmi sizin yazdıqlarınızı oxuyarkən? Xeyr, elə də deyil. Bilirsiniz, hər şey öz qədərində gözəldir. İndi biz internetdən haradasa zərrəcə ziyanı ola bilər kiməsə tam imtina edək, bu düz ifadə deyil. Mütləq yaxşı, mütləq pis heç nə yoxdur. Aydındır fikrim sizə. Yəni, həkimlərin məsləhəti budur ki, davamlı bir neçə saat internet arxasında məcburan durursa, açıq havada bir gəzişin və yaxud imkan varsa, arada fasilələrlə baxın. Söhbət ondan gelir. Ən gözəl yeməyin də artıq yeyilirsə fəsadı ola bilər. Böyük nizami nədirdi? Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Amma əslində onun daha düzgün tərcüməsi belədir. Su əgər olsa da lap şəhədi şəkər, artıq içilərsə yetirər zərər. Fikrimi tutursunuz. Bütün dərdlərin dərmanı, dünyanın yer kürəsinin yarıdan çoxunu tutan su özü də, yəni susuz həyat yoxdur. İnsan aç bir aya qədər qala bilir, hər hansı bir canlılar, amma susuz qalmaq olmur. Bu da elədir. Heç kim sizə bunu bu formada az çox ağlı, savadı olan adam onu sizə bu cür izah eləməz və yaxud bu cür göstərə bilməz. Kim ki bildiyini deyir ağıllı adamlar onlardır. Fikrimi tutdunuz. Bir axırıncı sualdır belə. Sizcə şairlərin, ümumiyyətlə yazarların yazdıqları kağız üzərində oxumaq daha maraqlıdır, yoxsa internet üzərində oxumaq? Mən biraz klassik formaya yaxın adamam. Kitabdan alan ləzzəti heç nədən almaq olmur. Təbii, kitaba bağlı olan adamlar üçün. Hər şeyin öz gözəlliyi var. İnternetin öz əvəz olunmaz yeri var. Kitabın öz konkret oxucuları üçün əvəzsiz məqamları var. 19-cu əsrdə məktublaşmaq ən gözəl bir iş sayılırdı və böyük bir mədəniyyət idi. Zaman gəldi, yavaş-yavaş telefon onu biraz arxa plana çəkdi. İndi televiziya
çox tədbirləri arxa plana keçirib. İnternet çox böyük bir ixtiradır. Bütün dünyanı indi onu təsəvvürləmək olmaz. Amma bu o demək deyil ki, elə gecə gündüz oturasan internetin arxasında kitab oxumağın, yazı yazmağın öz gözəlliyi var, öz istəyi var. Bax, indi bu imtihanlarda da keçiblər tələbələrlə bu test formasında. Onun öz üstünlüyü var. Amma insanla üzvə surət oturub onu dindirmək, onun ümumi qabiliyyətini, imkanlarını, savadını bilmək üçün onunla gələ üzvə surət oturasan, ətraflı bilmək üçün. Və kitab deyilədi. İnterneti açdım, bir səhifəni, ikinci, hardan, amma kitab, biraz da onu öyrəşsən, elə bil onunla söhbət edirsən. İndi mən həkiməm canlı deyə bilmərəm ona. Elə bir gözəl həmfikirdir, yoldaşdır, dostdur, həmsöhbətdir. Mənim üçün kitab əvəzsizdir, internet də əvəzsizdir. Gəlin, birini digərinə qarşı qoymayaq. Onları yanaşı qoyaq ki, hər ikisinin gözəlliyindən kim daha çox istifadə edə bilir, halal xoş. Çox sağ olun.